Azərbaycanda ilə son sutkada koronavirus əleyhinə 43.499 vaksin vurulub və bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 27.992, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 15.507 nəfərdir. Ölkədə vurulan vaksinlərin ümumi sayı 1.025.790, birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 639.463, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 386.327 təşkil edir.